Ən birinci bunu deyə bilərəm ki, burada fərdi oyun yoxdur. Fərdi əlbəttə ki, bəzi anlarda fərdi ustalıq da lazımdır, amma ki, Almaniyada ən önəmli məqam komanda oyunudur və hamı birgə hərəkət edir və daha çox fiziki, ikinci Bundesliga xüsusilə daha çox fizika üstündə qurulub və belə deyim də temp çox yüksək sürətdə gedir oyunların. Çox fazla belə deyək, çox baş hakim belə deyək də çox oyunu dayandırmır və çalışır ki, bacardığı qədər icazə verir futbolçulara oynamağa. Və dediyim kimi temp çox yüksəkdir, çox keyfiyyətli futbolçular var. Fanatlar, yəni atmosfer meydanda olan inanılmazdı. Yəni çox üstünlükləyə Almanya düşünürəm ki, ehtiyac yoxdur deməyə nəyinə. Üstündür, yəni bura tam olaraq futbol ölkəsidir. Bunu burada hiss edirsiniz, insanların futbolu necə sevdiğini, insanların futbolla yaşadığını və futbol burada, mən belə deyərdim də, ən sevilən, ən sayılan idman növüdür.